Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Türkiyəyə xəbərdarlıq edib. Kanal 13 Moderna'za istinadən xəbər verir ki, o, Ukrayna münaqişəsindən danışarkən belə deyib, Rusiya, Türkiyə və digər ölkələri Ukraynada militarist abhavanı qızışdırmaqdan çəkinməyə çağırır. Kiyevdəki rejim ağılsız addımlar ata bilər ki, bunun da axırı pis qurtaracaq. Rusiyanın Xarici İşlər Nazirliyinin başçısı ABŞ-a məxsus hərbi gəmilərin Qara dənizə keçidini də pisləyib. O, Washington Ukraynada hansı məqsədlər gütdüyünü bilmirəm, deyə açıqlama verib.